Ne olub bu ana? Nəsə olub? Hə, bir sənət var, onu aparmalıyıq. Mələk xanım deyil. Nə fərqi var, kim deyib? İşlə bağlıdır. Yaxşı. Gözlə sənədləri götürüm, çıxaq. Mən maşında gözləyirəm. Fərid. Bir dəqiqə. Bayaq günə görə bağışdı. Banu, mən səni başa düşürəm. Ancaq biz Mehinlə bir-birimizi sevirik. Sənsə mənim sadəcə iş yoldaşımsın. O qızda olan nə yoxdur ki məndə? Mənlə belə rəftar edirsən. Banu, mən sənlə necə lazımsa, elə rəftar edirəm. Başqa sözün yoxdursa, mən gedirəm. Yoxdur. Ehtiyac deyil, gözləmə. Taksi ilə gedərəm. Özün bilərsən. Necə məsləhətdir? Sən Banunun otağında nə edirsən? Heç. Deyir bir-iki sənət var. Gör onu aparmalıyıq. Daha doğrusu aparmalı idik. Bu qız artıq mənim əsəblərimdən oynayır. Aparmaq lazımdır. Belisini apar da. Özü niyə gedir? Narahat olma. Heç ona ehtiyac da qalmadı. Deyir ki, taksi ilə gedəcəm. Lap əlam. Hara gedir, getsin. Amma sənsiz. Nədir? Qıskanırsan? Yox. Niyə qıskanmalıyam ki? Amma məncə qıskanırsan. Lap elə qıskanıram. Narazılığın var. Yox. Tam tərsinə. Mənə xoşdur. Dəlisən ki, dəli. Üzür istəyirəm. Mələk. Alı. Bəli, Mələk xanım. Aydındır, başa düşdüm. Çox sağ olun. Heç, deyir ki, mən işə gəlməyəcəm. Gəl, mənə bir yer var, ora apar. Bəs axşam bizə gəlməyəcəksən? Heç ilə şey olar. Mələk xanım aparım. O işin bitirənə qədər mən gələrəm. Yaxşı? Yaxşı. Oldu. Görüşərik. Görüşərik. Fərid. Hə? Çay içimsən? Hə, içmişəm, Mələk. Nuş olsun. Sağ ol. Banım, əlindəki işini yarımçı qoy bura gəl otağa. Gəl, Banu, gəl. Keç, əyləş. Buyurun, Mələk xanım. Bugün Mehin atasını xəstəxanadan çıxardır. Mənim də biraz şəxsi işlərim var. Yəni, bir neçə gün iş olmayacaq. Sən hazırlaş, Mehinlə özüm danışacam. Sən, Mehin, bir də Fərid. Üçünüz də gedin ayına istirahətə. Bu, sənin üçün də bir şansdır ki, Fəridə ələ alasan. Olmaz ki, mehinsiz gedək. Yox, olmaz. İkinizi bir yerdə tək göndərə bilmərəm. Həm mehinə də istirahət lazımdır. Necə deyərlər, həm ziyarət, həm də ticarət. Mehin yanımızda olanda mən Fəridə yaxınlaşa bilmirəm. Ooo, deməli, etiraf eləyirsən ki, mehin səndən daha güclüdür, hə? Yox. Mühim mənə güclü deyil. Sadəcə Fəridin ona meyli var. Bax, Banan. Mən istəmirəm ki, Mühimlə Fəridin nasibəti olsun. Ona görə də işini möhkəm tut. Başa düşdün? Necə məsləhət deməli, xan? İndi gedə bilərsən. Zeynəyə görə pis oynamamışam. Yoldan keçənlər bu dəqiqə film serial sektorundadır.
gelirler. Tabii ki indi zövgü olan adam onu üstünlük vermeyecek. O bana minus elbette. Azerbaycanımızın öyle popüler filmi hele yoktu. Min derdin min bir dermanını tabiatta verir. Azerbaycan deyəndə kəlməsi çox böyük bir məfhumdur. Harada qaldı axı bunlar? Salam Fərid, necəsən? Sağ ol, Banu. Sən necəsən? Səni gördüm, daha da yaxşı oldum. Salam Banu, mən də yaxşıyam. Salam Mehin, atan necədir? Yaxşıdır, çox sağ ol. Nə məsələdir? Səhər-səhər Mələk xanım otağına çağırıb. Bilmirəm, dedi gələndə Fəridlə Mehin gəlsin otağıma. Onda burada niyə dayanmışıq? Gələk dedi. Gəlin. Mehin, atan necədir? Yaxşıdır. Çox sağ olun. Çıxartdıq xəstəxanadan. Fəridin köməyi dəydi? Hə. Çox sağ olsun. O olmasaydı, bəlkə də indi başqa cür olardı. Sərbəst gəzə bilir atan? Hə. Əvvəlkindən də yaxşıyam deyir. Lap yaxşı. Onda qala bilər də bir neçə gün tək. Hə, dedi yaxşıyam. Mən özüm də görürəm ki, yaxşıdır. Üzr istəyirəm, Mələk xanım. Siz niyə görə soruşdunuz ki, atamın tək qalıb qala bilməyəcəyini? Mənim bir iki şəxsi işim var. Şirkəti bir neçə gün bağlı saxlamaq lazımdır. Siz də çox yorulmuşsunuz. Elə Fərid, sən də. İstəyirəm, üçünüzü də göndərim rayona. Həm çatdırılması lazım olan sənədlər var, həm də cavabını gözləməlisiniz. Elə istirahat etmiş də olarsınız. Necə deyərlər? Həm ziyarət, həm də ticarət. Nəysə, hazırlaşın. Axşam yola düşəcəksiniz. Mələk xanım, üzr istəyirəm. Mən getməsəm olar. Həm də atamı tək qoyub getmək, ürəyimə yatmır. Dedin axı, yaxşıdır. Həm də banunun etibar naməsi yoxdur sənətləri almağa. Buna Mehin sənin səlahiyyətin çatır. Fərid də sizi aparmalıdır. İndi yaxşı çıxmaz axı Fəridlə banunu 2-3 günlüyünü harasa göndərmək. Başa düşdüm, gedirəm. Lap yaxşı. Yorulmuşsunuz, biraz istirahat etmiş olarsınız. Belə başqa sözünüz yoxdursa, gedə bilərsiniz. Banu, dünən də sənə verdiyim sənətləri verərsən Mehinə. Oldu, Mələk xanım. Buyurun. Bu rayon məsələsi vaxtsız oldu, deyə bilərsin. Niyə ki? Nə bilim, atam indi xəstəxanadan çıxıb. İstəyirsən, getmə, düz deyirsən. Atam da yeni çıxıb xəstəxanadan, ona qulluq eləmək lazımdır. Nə danışırsan sən? Ağzından çıxanı qulağını işləyir. Beşmədim, Mələk xanım nə dedi içəri? Mehin xanım, bizlə getməlidir. Mehinə görə deyirəmi, mənim üçün problem yoxdur ikimizin getməyinə. Yox, iş işdir. Getməliyik isə deməli getməliyik. Necə məsləhətdir? Gedim sənədləri gətirim. Get, get. Deyirəm ki, hala olursan. Od qoyursan da buna. Buna hələ quda alsın. İpini boş bıraqsan, çox şey eləyər. Boşum gəldi, bax bundan. Boşum gəldi. Al, sənədlər. Gedək. Gedək.
Xəbərin oldu da. Məni sabah bölməyə çağırdılar. Niyə? Nəsə olub ki, Mirov? Dedilər ki, yaxınlaşın, aydınlıq gətirərik. Sən nə dedin, məhz? Nə deyə bilərəm ki, qanın qabağında? Şir olsun, qorxacaq yerim yoxdur. Maraqlıdır, əslində bir dəmirə bir şey olsun ki. Səbirli ol, sabah öyrənəcək. Mən də gələcəm səninlə, Mirov. Məhməd, sənin gəlməyinə ehtiyac yoxdur. Şərdə nəsən, xeyir gəlməz. Heç olmasa sən çözdü ol. Nədir? Qorxun var ki, buraxmayacaqlar səni. Yavaş ki, söz də dedin. Hə, Azər. Çoxdan sənə vaxt ayırmıram. Dərslərin necədir? Hər şey yaxşıdır, Fərid. Sənin işlərin necədir? Heç evdə də üzün görə bilmirik. Dəqiq, dərslərində bir problemin yoxdur ki. Bilirsən də, bax, qabaqdan universitet hazırlıqları, universitet problemləri gələcək. Yaxşı hazırlaş dərslərinə. Onu özüm də bilirəm, narahat olma. Yaxşı yadıma düşdü, deyə bir söz soruşum səninlə. Nə olub? Nəsə başqa problemin var sənin? De görüm, nə olub? Yaxşı, problem deməzdim. Bu, mənim sinif yoldaşım var, Erevan. Ata onu hardan tanıyır? Başa düşmədim. Durduğun yerdə buna sual verirsən. Dünən dərsdən çıxanda gördüm, ata ilə nəsə söhbət edim. Nə qədər soruşdum, heç nə demədim. Atan xasiyyətini bilmirsən. Hamı ilə münasibət qurmağa, ünsiyyət qurmağa sevir. Ələ xüsusda uşaqlarla. Yəqin görüb uşaq təkdir, ona görə də... Nə bilim? Görüb təkdir də yəqin. Ona nəsə söhbət eləmək istəyib. Mən də dedim, nəsə olub eyni. Düzəlməyəz sən də. Kərim, Kərim. Sən mənə başqa çıxış yolu qoymadın. Haradasan? Demirsən məni görən olar? Mənim işim təksiyyətən deyilsən, ne? Sözümün canını deyilmək. Sənə bir nəfər haqqında məlumat verəcəm. Tez bir zamanda onu aradan götürmək lazımdır. Qiymət bir də vaxt. Onları həll eləmək mənlikdir. Sən dinən görüm bacaracaqsan bu işi. Çox zandı bu səbət. Nə vaxt sən işi yaratmamışam ki? Onda gedək, pulu da, məlumatları da verim, sən vaxt itirmə. İşə başla. Ancaq sizdə olduğuna görə sizə müraciət elədim. Bəli, düz seçim etmişsiniz.
Əziz toy edən cütlüklər, əgər siz də qismət şaldıq sarayında 300 nəfərli toy etsəniz, Antaliyaya bir həftəlik səyahət və toyunuzda populyar müğənnilərin çıxışını bizdən hədiyə olaraq əldə edəcəksiniz. Yeni təmirdən çıxmış Qismət Şadlıq Sarayının 600-650 nəfərlik toy salonu sevən cütlüklərin ixtiyarına verilibdir. Buyurub, gələ bilərsiniz. Görüntülü əlilliyi verən, heç bir ağrı vermədən 4-cü dərəcəyə çatan onurğa əyilmələri bugün çox aktual bir problemdir. Erkən mərhələdə müalicəsi üçün klinikamıza, Vertebra Doktor İradə Skalyoz Kifoz Mərkəzinə müraciət edin. Respublikamızda yeganə klinikadır ki, onurğa əyilmələrini əməliyyatsız, korsetsiz, dərmansız müalicə edir. Elə xoşbəxt görünürsünüz ki, elə bil toya gedirsiniz. Nəsə olub, balım? Yox, heç nə olmayıb, nə olmalıdır ki? Lap yaxşı. Fərid, qabaqda mağazin olan bir yerdə saxlayarsan, su alarıq. Hə, mən də istəyirəm. Mən nə istəsəm, sən də istə ondan. Nəsə dedin, balım? Yox, deyirəm yandım susuzluqdan. Qabaqda o tərəfdə Ağ binanı görürsən, hə? Bax, orada bir restoran var. Orada oturub bir çay içərik, hə? Hə. Olar, gedək? Gedək. Gedək. Gəlib soyunamamışam. Yoldan keçənlər bu dəqiqə film çəkilir. Serial sektorundadır. Gəlir, təbii ki, indi zövqü olan adam onu üstünlük verməyəcək. O mənə minus əlbəttə. Azərbaycanımızın elə populyar filmi hələ yoxdur. Min dərdin min bir dərmanını təbiətdə verib. Azərbaycan deyəndə kəlməsi çox böyük bir məfhumdur.
Mələk xanımın dediyi buradır. Gedək. Gəldi çatdıq. Yoruldum. Ayaqlarım da qırılır. Elə deyilsin ki, ayağım qırılır. Elə bil ki, Bakıdan bura piyada gəlibsən. Oturmaq da yorur adamı. Düz deyilsin, mən də yoruldum. Yaxşı. Siz onda istirahat edin biraz. Mən gəldim. Yaxşıdır hər şey. Keçən səfər sənə dediklərimi fikirləşirəm. Elə üzvə aparırsan ki, elə bir balaz uşaqsan. Keçən dəfə soruşdun, mən də sənə açıqlamasını verdim. Tam ondan artıq oturub nə fikirləşsin, hə? Yox, bu nəsə belə söhbət olacaq. Qardaşımla yox, hər hansısa bir müstəntiqlə oturub söhbət edin. Bəsdir. Narahat olma sana mövzuyu görə. Nəsə, bir problem olsaydı, birinci mənim xəbərim olar. Sən gözəl beynibi elə şeylərə görmək, yaxşıq, özü bir dərslərə verir. Birin axırı yer verir, görək ortaya çıxarlasın. Bilirsən də, papa səndən şər kəsib, hə? Papanın gülbə alası. Məsələ buradadır ki, keçən səfər sənlə söhbət edəndən sonra atanı yenə rəvanla görmüşəm. Heç ayrı vaxt mənim məktəbə dalınca gəlmir. İkinci dəfə? İkinci dəfə görmüşsən, nə deyirsən? Yaxşı, sən özü rəvandan soruşmadın bəs. Nə məsələ deyil? Papa ilə haradan tanışdı, nə söhbət edirlər. Burada mənə gəlib deyəcəyinə qədər durdur ondan bir kəlmə soruşdum. Soruşdum. Gah dedi səni qaçırdan kişinin adı nədir? Gah da dedi ki, ağanın işçisi olur. Maraqlısı budur ki, bu tək bizim üçün yox, atı üçün də maraqlı ola bilməsələdir. Nəysə. Sən, özü belə şeylərdən yox. Mən bu işi araşdıracam. Nəysə bir şey öyrənəsi olsan, tapa bilsənəm, sənə də xəbər edəyəm. Amma dediyim ki, sən özünü dərslər verir. Bax, ilin axırına az qalır. Sonra nəysə problemdən çıxanda, Bəndən sən bir qoyur qalasın, mən yaxşı. Başqa sözüm var.
Sabahın xeyir. Sabahın xeyir, Banu. Sağ ol. Sən necəsən? Nə yaxşı tez durmuşsan. Məndə belədir də. Kənara dur, üstün baxmasın. Yerimi dəyişdim. Yatamıram. Məndən tanmağa ehtiyac yoxdur. Köynəyini bağlama. Axı biz iş yoldaşıyıq. Banu, bir misal var. Deyir mi, itin qapısı açıqdır, itin qanacağına nə olub? İtə nə olub? Başa düşmədim. İtə heç nə olmuyor be. Deyirəm, elə misal var, misal. Hə, başa düşdüm. Elə məsələlər mənə biraz geç çatır. Görürəm, səhər tezdən kefiniz əladır. Əlbəttə əl olacaq, necə əl olmasın. Belə bir gözəl yer, gözəl hava. Yaxşı, əzizim. Sən işlərini gör. Biz də gedək səhər yeməyi hazırlayaq. Deməli, səhər tezdən gəlirsən. Yox, nə gəzmək? Səndən 5 dəqiqə qabaq gəl, be. Bəs niyə elə deyir? Dəlidir də, bilmirsən, səni qısqandırmaq üçün deyir. Fərid, o qız sənə yaxındırsa, uzaq durandan. Baş üstə. Yaxşı, kefimizi pozmayaq. Gedək əllərimizi yuyaq, səhər yeməyi yeyək. Gedək. Qorxudur. Niyə, nə deyir ki? Çox qorxuram, özüm düşünə də bilmirəm. Açıq danış, maraqlı gəldi. Qorxuram ki, anamı öldürər. Azərin atası? Hə, çox qorxuram. Niyə öldürsün ki? Özüm də bilmirəm. Aa, sənə nə dedi ki? İşlə bağlı problemləri var. Öldürsə onu tutarlar axı. Anam olmayandan sonra onu da öldürsələr nə dəyişəcək ki? Anaba demirsən? Hə, bir dəfə demişəm, amma dünən yenə yaxınlaşdı. Bəs anan nə dedi? Deyir ki, bu işlərin işinə qarışma, o sənə də zarafat edir. Onda qorxma, gəl gedək evə. Hə, uşaqlar, çaydan başqa nəsə istəyirsiniz? Yox, Fərid, elə çay da yaxşıdır. Həvallah, dəhşət yoruldum bu neçə gündə. Deyirəm, əcəb Bakının səs günündən canımı tutardı. Hə, bu neçə gündə sən həm stresli, həm yorğun keçirdin.
Ən çox istirahat sənə lazımdır. Mən bilən istirahətə gəlməmişik. İş dalıca gəlmişik. Niyə elə deyirsən, bana? Özün Mələk xanımın otağında demədin ki, həm ticarət, həm ziyarət. Hə? Nə oldu, Banu? Yavaş işlə. Boğularsan, e? Boğulmaram. Narahat olma. Ancaq sizdə olduğuna görə sizə müraciət elədim. Bəli, düz seçim etmişsiniz. Əziz toy edən cütlüklər, əgər siz də qismət şallıq sarayında 300 nəfərli toy etsəniz, Antaliyaya bir həftəlik səyahət və toyunuzda populyar müğənnilərin çıxışını bizdən hədiyə olaraq əldə edəcəksiniz. Yeni təmirdən çıxmış qismət şallıq sarayının 600-650 nəfəri toy salonu sevən cütlüklərin ixtiyarına verilibdir. Buyurub, gələ bilərsiniz. Görüntülü əlilliyi verən, heç bir ağrı vermədən 4-cü dərəcəyə çatan onurğa əyilmələri bu gün çox aktual bir problemdir. Erkən mərhələdə müalicəsi üçün klinikamıza, Vertebra Doktor İradə Skalyoz Kifoz Mərkəzinə müraciət edin. Respublikamızda yeganə klinikadır ki, onurğa əyilmələrini əməliyyatsız, karsetsiz, dərmansız müalicə edir. Mühim, deyirəm ki, buralar nə maraqlı yerdir? Hə? Bir dəmdə çay olsaydı, laf yerinə düşərdim. O da düzdür. Hə, elə mənim ürəyimdən də o keçirdi. Mən zəhmət olmasa, balaca samavarı gətir maşınına. Bir çay hazırlayaq çay. Hə, yaxşı. Mehin! Şəhərə ağlın getməsin. Buralar qorxulu yerdir. Bax, deyirəm bilə ha. Keçdin məni? Fərid, hə? Olar sənə şəxsi bir sual verin. Buyur, eşidirəm. Mühimlə aranızda nəsə var? Deyək ki, var ya da yox. Sözünü de. Açıq deyəcəm. Səndən çox xoşum gəlir. Elə ilk gördüyüm gündür. Hanım, biz iş yoldaşıyıq. Nə olsun? Mühim də iş yoldaşındır da. Amma ona göstərdiyin qayğını diqqəti mənə göstərmirsin. Mühim! Mühim! Siz kimsiz? Mən Fəridin nişansı olmuşam. Aramda fidandı. Ne? Ne başlasın, hazırsan? Üzümə baxın sən mənə. Sən deyəsən, tapmaca tapmağın ağrın yaxşıdır. Başınız xarab olur. Bilmirəm Fəridin nəyisiz, amma bura şirkətdir və sizə heç kim ixtiyar vermir ki, bu təndə danışasın.
Can atırsam getməyə Qorxma, bırax məni təkliyə Sən gedərsən, dərd gələr